Selamünaleyküm. Size dekoratif flash kamini təqdim edirəm. İstənilən evə quraşdırmaq mümkündür. Nə üstü bacasına, nə də oduna ehtiyac yoxdur. Kaminin ölçüsünü və rəngini evinin dizaynına uyğun dəyişmək mümkündür. Kimə evdə əsl kamin effekti lazımdırsa, sən gelib sifariş verə bilər. Bunu həmçinin dekorativ akvarium və TV stand kimi istifadə etmək mümkündür. Bu da dekorativ akvaryumumuzdur. Yay vaxtı akvaryum kimi, qışda kamin kimi istifadə etmək olar.